Elm öyrənmək ardınca Çinə də getmək olar. Bu müqəddəs kəlamı çoxumuz eşitmişik. Bəs öyrətmək ardınca hara qədər getmək olar? Şəhərdən ucqar dağ kəndlərinə də getmək lazımdır. Əvvəla ona görə ki, bu fədakarlığı edən müəllimlərə güzəştlər var. Həm də bu, əsl sənət sevgisi olar. 26 yaşlı Mübariz Hacıyev və 23 yaşlı Fidan Balayeva yenicə müəllimlik peşəsinə yiyələniblər. İşə qəbul imtahanından uğurla keçən hər iki müəllim Balakən rayonu Meşişambol kənd tam orta məktəbinə kimya və dil ədəbiyyat fənləri üzrə təyin olunublar. Gənc müəllimlər hər gün səhər erkəndən həvəslə məktəbə tələsir, şagirdləri ilə görüşmək üçün səbirsizlənirlər. Onlar necə şərəfli bir peşəni yerinə yetirdiklərinin məsuliyyətini dərk etdiklərini, hansı şəraitin olmasına baxmayaraq işlərinə bağlandıqlarını söyləyirlər. Qafqaz Universitetində 5.7 balla daxil olmuşam. 2012-də qutarmışam universiteti, bitirib əsgərliyə getmişəm. Yəni. Gəlib də müəllimlərin işə qəbul imtahanında iştirak elədim və yəni bura təyin olundum. Bu il bura təyinatla işə qəbul olmuşam. İki iş yerimdir. Özüm pedaqoji universitetin kimya biologiya ixtisasını bitirmişəm. Uşaqların o dərsə hazırlıqlı gəlməyi bizim üçün hər şeyə dəyər. Gənc müəllimlərin dərs dediyi şagirdlər də onlardan razıdırlar. Keçən il bizdə ixtisaslı kimya müəllimi yox idi. Ancaq bu il xüsusi təyinatla kimya müəllimi Fida müəllimini bizə göndərdilər. Yəni bizi çox qane edir. Bəs mənim verdiyi dərsi çox bəyənirəm. O, hətta başa düşünməyən yerləri bizə təzədən başa salır. Müəllimlərə kənddə işlədiyi dövrdə qalmaq üçün evdə verilib. 6-cı və bazar günləri yaşadığı şəhərə valideynlərinin yanına gedib gəlməsini təmin etmək üçün müəyyən miqdarda pul da ödənilir. Hər iki müəllim kənd sakininə məxsus eyni həyətdə ayrı-ayrı evlərdə qalırlar. Demək olar ki, onlar özlərini burada qərib hiss etmirlər. 26 yaşlı dil ədəbiyyat müəllimi olan Mübariz Hacıyev Balakənin Meşişambul kəndində artıq ay yarım müddətdir ki, şagirdlərə dərs keçir. Qeyd edim ki, müəllim üçün kənd ərazisində qalmaq üçün yer də ayrılıb, elə özü də bu şəraitdən tam razıdır. Burada qalıram. Dərslərimi burada hazırlayıram. Bu da gördüyünüz kimi hər cürə şərait var, kitab, dəftər. Nə lazımsa, yəni sağ olsun ev sahibimiz təşkil eləyib də hər şeyi. Yeməyimiz özləri hazırlayırlar, çağırırlar, gedib yeyirik, təzədən gəlirik işimizin üstündə. Fidan müəllimə də kənd həyatının onun üçün rahat olduğunu, yaşadığı evdə daim xoş münasibətlə qarşılaşdığını söyləyir. 23 yaşlı kimya müəlliməsi olan Fidan Balayeva da Meşişambul kənd tam orta məktəbinə bu il təyin olunan iki müəllimdən biridir. Elə bu müəllimə üçün də kənddə ev ayrılıb və bütün şərait yaradılıb. Dərsimiz 7 saat olur. 7 saatdan sonra gəlirəm evə, yeyirik, xala pişirir yeməyi, çox sağ olsun. Sonra xalaya kömək edirəm, qabları yuyuram, axşama yemək pişirmək lazım, onda köməklik edirəm. Sonra dərslərimlə məşğul olam, gündəliyimi yazıram. Meşişambul kənd tam orta məktəbinin direktoru Sabir Qazaxov məktəbə bu il yeni təyin olunan hər iki müəllim üçün ilk gündən hər bir şəraitin yaradıldığını. Əgər hansısa bir çətinlikləri olarsa, məktəb rəhbərliyi tərəfindən daim köməklik göstəriləcəyini bildirir. Mənə elə gəlir ki, bu kadrlar sayəsində bizim təlim keyfiyyətimiz aradan, yəni ehtiyac aradan qaldırılacaq, şagirdlərin təlim keyfiyyəti yüksələcəkdir. Yəni uzaqdan gəldikləri üçün, yad yerdə olduqları üçün müəyyən işləri biz görürük onlar üçün. Elimizin inkişafı üçün bir fədakarlıq nümunəsi göstərən belə oğul və qızlarımız hər birimizi qürurlandırır. Onlar şəhər həyatından gələrək isti insanları ilə dop-dolu ucqar kəndləri seçiblər. Elə düz dediblər. Axı kəndlərdə yaşayan şagirdlərimiz də bizim gələcəyimizdir və savadlı bir gənc kimi gələcəyə inamla addımlamaq istəyirlər. İlkin Piranov, Mübariz Məmmədov, Space Balakən.